Ricardinho başını kaldırdı. Merkeze doğru baktı ve sürat yığır. Sağ tarafta Ricardinho ama artık komando yollaşmalarıyla topu paylaşmalı ve bir kadar geri oynuyor. Urfa'nın pasovun ötürmesi. Cavit Çenov serdi ve top kapı üstüne geçir. Çok tehlikeli bir vaziyet. Elbette Qəbələ. Biz Çukariçkin bugünkü oyuna nəzər salsaq, Qəbələnin ilk Azərbaycan təmsilçisi olmaq imkanı var. Serbiya klubunu keçib növbəti mərhələyə yüksəlməklə ilk Azərbaycan klubu ola bilər. İndi isə çox təhlükəli bir cərimə zərbəsi yerinə yetirəcək. Brejin komandanın kapitanı yerinə yetirir, hakim işarəsini verdi. Brejinçiç birbaşa qapıya zərb endirir və həqiqətən də təhlükəli. Brejinçiç qapı qarşı ötürmə. Stoykoviç yüksəlsə də zərb endirə bilmədi. Dragoljub Sırneç bir qədər geri oynayır. Və indi təhlükəli vəziyyət yarana bilər. Diqqətli olmaq lazımdır. Son anda Rafael Santos Stoykoviçin zərbəsini qarşısına alır. Yenə də küncdən zərbə. Heç cür topu uzaqlaşdıra bilmir. Davam etdirirlər. Sol tərəf ötürmə. Pavlović Sırniç topu bıraktı. Brejençiç kapı karşı ötürmesi ve az kala çok çabuk sevdi. Gebeldi ama Dodo'ya top çatmır. Ve Çukariçkin hücumu hakimin kararı penaltı. Evet, plandan da görünürdü ki Sırniç'e karşı oradı galiba pozlu. Herhalde tekrarda biz bir daha bunu görəcəyik. Sırniç keçidləriyle seçilirdi ve bu dəfə Rafael Santos çatdırmadı. Çatdırmadı ve nəticədə qayda pozulur. Bu cür vəziyyətlərdə en azından orada en yaxşalı qapı qarşısına ötürmə edə bilərdi o sürətlə. Ama Rafael Santos qaydan pozdu. Və penaltini Stoykoviç yenə yetirir. Və qıza topu az qalmışdı. Az qalmışdı topu qaytarmağa ama bacara bilmədi. Hesabı açır. Stoykoviç penaltini dəqiq yerinə yetirdi. Deyərdim ki Bezatos Lombelsot'da bəxti getirmədi. Zərbənin istiqamətini müəyyənləşdirdi. Hətta topa toxuna da. Stoykoviç Bezatosunu alladı.